Hər vaxtınız xeyirli olsun. Hörmətli kanal izləyicilərimiz. Çox əla bir təklifimiz var bugün sizə. Evimiz Xırdalan şəhərində yerləşir. 3 otaqlı, kupçalı. Hal-hazırda evin ümumi çöldən görünüşü ilə tanış edirəm sizi. Yerdən 5 daş kürsülü və kupçalı. Çox əla bir həyətyanı sahəsi var, baxın görürsünüz. Tam paket kupçası var evin. Dört bir tərəfi cütlaşla tikilib. Zəhmət olmasa videomuzu sonuna qədər izləyin. Videonun daxilində bütün məlumatları ətraflı olaraq qeyd edəcəm. Arenda.az kanalına abunə olunun. Hər gün yenilənən videolarımızla ilk olaraq siz tanış olun. Buradan zirzəmisinə də daxil olmağa xod qoyulub. Təkrar ümumi evin həyətini bir də göstərim sizə. Çox əla bir həyəti var, görürsünüz. Əla da qiymətə satılır. 46 min manata. Xırdalan şəhərində yerləşir. Qiymət 46 min manat. Mən deyərəm ki, bugünkü gün bazar qiymətindən aşağı qiymətə satılır. Qalxağın evin içərisində doğru. Cütdaşla tikilib. Fundamenti karkas betondur. Bütün kommunallarının hər biri qaydasındadır. Koridor sistemli 3 otaqlı. Çox gözəl də təmir edilib. Hal-hazırda evin dəhlizindəyəm. Sağda, dəhlizdən sağda yerləşir belə bir qonaq otağı. Pəncərəsi öz həyətinə baxır. Kombi sistemi çəkilib. 46 min manata 3 otaqlı. Satışda hər büdcəyə uyğun mənzillərimiz var, həyət evlərimiz var. Sanitar qovşaq tam olaraq aksesuarlarla təchiz edilmiş vəziyyətdədir. Ekranın sağ yuxarı küncünə nömrələr gələcək. Həmin nömrələrə mən cavab verirəm. Həmin nömrələrlə əlaqə saxlayıb dolğun məlumat ala bilərsiniz. Burada yerləşir yataq otaqlarından biri. Yeni bir yataq otağıdır burada. Belə gözəl qapılar seçilib qoyulub. Burada yerləşir digər bir yataq otağı. Gördüyünüz kimi pəncərlərinin qarşısını heç bir maniyə kəsmir. Tam olaraq işıqlı evdir. Dört bir tərəfi cütdaşla işlənilib. Yerdən 5-6 daş kürsülüdür. Videonun əvvəlində göstərdim sizə evin çöldən ümumi görünüşünü. Burada isə yerləşir. Gözəl bir mətbəxə baxın. Mətbəxin də pəncərəsi birbaşa öz həyətinə baxır. Kanala abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun, salamat qalın. Hər vaxtınız xeyirli olsun. Hörmətli kanal izləyicilərimiz. Çox əla bir təklifimiz var bugün sizə. Evimiz Xırdalan şəhərində yerləşir. 3 otaqlı, kupçalı. Hal-hazırda evin ümumi çöldən görünüşü ilə tanış edirəm sizi. Yerdən 5 daş kürsülü və kupçalı. Çox əla bir həyətyanı sahəsi var, baxın görürsünüz. Tam paket kupçası var evin. Dört bir tərəfi cütdaşla tikilib. Zəhmət olmasa videomuzu sonuna qədər izləyin. Videonun daxilində bütün məlumatları ətraflı olaraq qeyd edəcəm. Arenda.az kanalına abunə olunun. Hər gün yenilənən videolarımızla ilk olaraq siz tanış olun. Buradan zirzəmisinə də daxil olmağa xod qoyulub. Təkrar ümumi evin həyətini bir də göstərim sizə. Çox əla bir həyəti var, görürsünüz.
əla da qiymətə satılır. 46 min manata. Xırdalan şəhərində yerləşir. Qiymət 46 min manat. Mən deyərəm ki, bugünkü gün bazar qiymətindən aşağı qiymətə satılır.